Sokarın Heydər Əliyev adına neft emalı zavodunun istehsal gücünün artırılması, Respublikanın Avro 5 standartlarına uyğun yüksək keyfiyyətli yanacaqla təmin olunması məqsədi ilə modernizasiya və yenidən qurma işləri davam etdirilir. Görülən proses mərhələli şəkildə həyata keçirilir. Qeyd edək ki, 2020-ci ildə COVID-19 pandemiyası layihənin gecikməsinə səbəb olmuşdu və yeni qrafikin hazırlanması labüdləşmişdi. İndi artıq yeni qrafik əsasən yüksək keyfiyyətli dizel yanacağının istehsalı 2022-ci ilə planlaşdırılır. Regionun yeganə neft emalı müəssisəsi yalnız Azərbaycanı deyil, həmçinin Gürcüstan və bir sıra digər ölkələri yanacaq. Eyni zamanda neft emalı məhsulları ilə təmin edir. Bundan əlavə, zavod ölkənin dayanıqlı yanacaqla təmin olunması baxımından müstəsna rol oynayır. Buna görə də bir müddət əvvəl Sokar və Azərbaycan hökuməti müəssisənin yenilənməsi və modernizasiyası ilə bağlı qərar verib. Çünki buradakı qurğuların böyük hissəsi Sovet dövründə quraşdırılıb. Artıq bu avadanlıqlar köhnəldiyinə görə həm hazırki yanacaq standartlarına cavab vermir, həm də müəyyən zaman sonra sıradan çıxa bilər. Bu səbəbdən yenilənmə dayanıqlı istismar baxımından əhəmiyyətlidir. Sokarın mətbuat katibi İbrahim Əhmədovun sözlərinə görə, əgər modernizasiya işləri görülməsə, zavod təmir işləri üçün fəaliyyətini tez-tez dayandıra bilər. Bu da Azərbaycanda və regionda yanacaq qıtlığının yaranmasına səbəb olar. Məhz bu baxımdan artıq bir müddətdir ki, bu modernizasiya davam edir və indiyə qədər əslində bu layihə çərçivəsində digər layihələrdən, analoji layihələrdən da böyük işlər görülübdür. Mən bunu rəqəmlərlə ifadə edim. Ümumilikdə qazma və sahə işlərinə gəldikdə 1,5 milyon kub metrə yaxın sahə işləri görülübdür. Yarım milyon diametr düymə yaxın qaynaq işləri görülübdür. Yarım milyon kilometrə yaxın kabel xəttləri çəkilibdir. 21 min ton metal konstruksiya, 124 min ton isə beton tökmə işləri görülüb. Bu işləri birlikdə görmək üçün 23 milyon insan saatdan, adam saatdan çox iş həcmi sərf olunubdur. Bu, yeni tikilmiş Sokar Polimer kompleksi və ya Karbamit zavodunun inşasına sərf edilmiş iş həcmindən çoxdur və neft emalı zavodunun modernizasiyasının miqyasının nəhəngliyini göstərir. Qeyd edək ki, 2018-ci ilin sonunda layihə çərçivəsində istehsal gücü illik 400 min ton olan yeni bitum qurğusu və yeni maye qaz, yəni LPG doldurma məntəqəsi tam olaraq istismara qəbul edilib. Hazırki mərhələdə 12 yeni qurğu inşa edilərək istismara veriləcək. 5 qurğuda isə müəyyən bərpa işləri görüləcək. Bu isə zavoddakı qurğuların 65%-nin yeni qurğularla əvəzlənməsi deməkdir. İndiki mərhələnin sonunda zavodda 22 əsas texnoloji qurğu fəaliyyət göstərəcək. Ümumi zavod təsərrüfatı və mövcud infrastrukturun 70% isə tam yeniləcək. Proses çərçivəsində ən mühüm sahələrdən biri çirkab sularının təmizlənməsi və yeni məişət sisteminin inşasıdır ki, bu da ətraf mühitə mənfi təsirləri xeyli azaldacaq. Layihənin hazırki mərhələsinə həmçinin müxtəlif təyinatlı boru kəmərləri, kabel xətləri, yeni laboratoriya, elektrik yarımstansiyalar və yeni çənlər parkının tikintisi də daxildir. Planımıza uyğun olaraq gələn il, yəni 2022-ci ildə artıq Azərbaycanda yüksək keyfiyyət standartlarına cavab verən, yəni Avro 5 standartlarına cavab verən dizelin istehsalı mümkün olacaqdır. Bunun üçün bir çox qurğular hazırda əvəzlənməlidir. Sonrakı dövrdə yeni qurğuların ardarda istismara verilməsi ilə istehsal olunan benzinin də keyfiyyətinin tədricən artırılması və 2023-cü ildə Avro 5 standartına çatdırılması planlaşdırılır. Bununla modernizasiyanın hazırki mərhələsi başa çatdırılacaq. Bundan sonra neft emalı zavodunda AI-92 və AI-95 markalı benzin istehsal olunacaq. Layihə üzrə işlərin sürətləndirilməsi üçün ötən il beynəlxalq təcrübəli mütəxəssislərindən ibarət Sokar Downstream Management şirkəti yaradılıb. Sokarın Türkiyə ofisindən bir sıra təcrübəli mütəxəssislər işlərə cəlb olunub. Bulunduğumuz qısım ağırlıqlı olaraq bənzinlə ilgili Euro 5 bənzinin üretiminin yapılacağı kurgular və bir də tabii Euro 5 benzin ve Euro 5 dizeli ürettiğimiz zaman petrolün içindeki kükürdün tamamını hemen hemen alıyoruz. Tamamen çevreci bir yakıt haline geliyor Euro 5 ürünler. Bu kükürdü de atmosfere vermeden, çevreyi kirletmemek için geri kazanmamız gerekiyor. Burada bu kükürdü geri kazandığımız ünitelerde var. Qeyd edək ki, beynəlxalq şirkətlər tərəfindən zavodun əsas qurğularında aparılmış son təftiş nəticəsində neft emalı zavodunun keçən əsrin 70-80-ci illərində inşa olunmuş bir neçə əsas qurğunun, o cümlədən
neftin ilkin emalı qurğusunun istismar müddətinin sona yaxınlaşması nəzərə alınaraq, həmin qurğuların da yeniləri ilə əvəz edilməsi tövsiyə olunub. Bununla əlaqədar SOCAR tərəfindən müvafiq ilkin tədqiqat və layihələndirmə işlərinə başlanılıb. Aparılan tədqiqatın nəticələri və müvafiq təkliflər şirkətin müşahidə şurasına təqdim ediləcək.